Allahümme qavvini fihi ala iqamati emrik. Ey mənim Allahım, bugün mənə sənin əmrlərini icra etməkdə kömək və güc qüvvət vergənən. Və azıqni fihi halavata zikrik. Bugün mənə sənin zikrini, səni anmağı, səni yad etməyi, səni xatırlatmağı dadtırcınən. Və əvzi'ni fihi li əda'i şükrikə bi kərəmikə. Səni and verirəm öz kərəminə, ey mənim Allahım, sənə şükür etməyi mənə ilham etcinən. Və əhvəzni fihi bi hifzikə və sitrikə ya absaran nasirin. Ey görənlərin ən bəsirətlisi, məni öz qorumağınla, öz örtünlə örtərək məni günahlardan, çirkin işlərdən, xəta və nöqsanlardan qoru deyərək Rəbbimizdən istəyirik. Amin ya Rəbbəl, aləmin.